onlar istediklerini bilirsən etərdir. Orada bilirsiniz nə deyirmişler. Siz deyəni deməyəni öldürün əmri verilir onlara. Bir helə hərbiçini, o yığılan hərbiçilərin də hamısının kim nə qədər çox gətsə, rütbəsi bir qədər artacaq. Təsə kim nə qədər adam işkəncə verib öldürəsə olsa, rütbəsi bir ilə artacaq. Tərtər işində bizdə olan siyahıya görə 47 nəfər işgəncə ilə öldürülən hərbiçi var. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı 2017-ci ildə Tərtərdə işgəncə ilə öldürülən hərbiçi Elçin Quliyevin anası Validə Əhmədova deyib. Validə xanım öldürülənlərin yaxınlarından bir neçəsini şəxsən tanıdığını, ancaq o adamların qorxduğu üçün ictimaiyyətə çıxmadığını bildirib. Tərtərdə işgəncə əmri verənlər müdafiə olunacaqlarından o qədər əmin olublar ki, İşgəncə verənlərə tapşırıq veriblər ki, siz deyəni deməyən hər kəsi öldürün deyə Validə Əhmədova əlavə edib. 12 nəfər, indi biz bildiyimizdir, araya çıxartdığımızdır, 47 nəfərin siyasını görən öldürülənlərdən bizdə hərbiçi var. Mənim elə qohumluğum da çatır. Sadəcə olaraq o insan çıxmadı ortaya. Bir də biz yerdə qalan bir neçəsini məsəlçün öldürülənin bilirik də, amma özləri çıxmır deyinə, biz onu deyə bilmirik. Təsəvvür eləyin. Bu ölənlərin nəşinə baxılsa həmin sənədlərin içindədir. Orada qəsdən adam öldürüb öldürülmədiyi göz qabağında olar. Onları çıxardıb xalqa göstərəsi olsalar, bu cinayəti törədənlərin hər birisi o azadlıq meydanından asılıq dərisi soyulmalıdır. Baxın, bunu həmişə demişəm, bugün də deyirəm. Bunlar hansı deyir istintaq başlayırsınız? Hansı nəyə əsasən istintaq başlayırsınız? Hansı sübutunuz vardı istintaq başlayırsınız vətənə xəyanət təzədənə? Bir nəfərə aid tək bir dənə dəlil sübutunuz var idi mi bu işə başlamaq? Xeyr, Rüslan bəy, bunlar açıq-aşkar o qədər, o siyasi qərar belə elə, o qədər özlərin hər bir tərəfdən müdafiə olunacaqlarını bilirmiş hər tərəf, o qədər cinayət işləyir, birinci dəfə deyil ki, bunlar istədiklərini bilirsən nətərdir. Orada bilirsiniz nə deyirmişlər? Siz deyəni deməyəni öldürün əmri verilir onlara. Bir elə hərbiçini, o yığılan hərbiçilərin də hamısını kim nə qədər çox gətsə, rütbəsi bir qədər artacaq. Təsə kim nə qədər adam işkəncə verib öldürəsə olsa, rütbəsi bir ilə artacaq. Bunlar xalqın qanına susamışdır. Burada cinayətdən söhbət getmirik, burada xalq düşmənliyindən söhbət gedirik, burada ümumi xalqı olan bir terrordan söhbət gedirik, Ruslan bəy. Bu mənim balamdan getmir ki, söhbət artır. Bunu biz bilmirdik. Amma açıldıqca açılıb ortaya qoyulur ki, bütün sərhəd boyu bizim hərbiçilərimizi yığıb, oğlanlarımızı yığıb, balalarımızı yığıb işkəncədən keçirdilər. Öldürdüyünü öldürüblər, öldürmədiyini isə mənəviyyətin qırıblar. Ömür isə buralar şikəst edirlər. Burada 1000-2000 yuxarı, bunu tam araşdırıb dərinliyə gələsə olsalar. Ruslan bəy, Allah eləsin, siz onun bir o video çəkişlərinə rast gələsiniz. Onların hamısında var özdə onlar. Siz onda, şəxsən mən deyirdim ki, həmişə deyirdim ki, mən bir Azərbaycanlı olduğuma nifrət edirəm, özüm-özümə ki, mən bu adı nətər daşıyacaq. Bu nə deməkdir yəni? Azərbaycan adlı bir dövlətin, əvvəl demişəm, yenə deyirdim, deyirdim ki, prezident aparatı deyir, səsimlə bir deyirdim, ay bala, bu dövləti satmışsınız deyin, satmışıq. İşğal olunub deyin, işğal olunubdur. Kim işğal edib, kimə satmışsınız deyin, mən gedim balamın haqqını ondan tələb edib. O, satdığınız dövlətin qanunları nədir, onunla rəftar edir. Bizim istədikləri vaxt aparıb balamızı öldürməlidirlər mi? Şəxsən mən deyirdim, mənim balam istəyir mülki həyat olsun, istəyir hərbi həyat olsun. Gətirin 1% bunun bir cinayətini qoyun qarşıma, bəlkə mənim dürəyə bir sərrisi atır, ancaq dəlil sübut əsasında. Bunların, Namizəd bəy, Ruslan bəy, bunların o öldürülən hərbiçilərimizin, deməli 22 il qüsursuz xidmət eləmişdir. Mənim oğlum 3 il idi, 3 ilinə 1 ay yarım qalmışdı, tamamlansın. Yəni il yarımda həqiqə hərbi xidmətdə olmuşdu. Bir dəfə olsun, bir dənə xəbərnaməsi olmayıbdır, xəbərdarlığı olmayıbdır, 8 dənə təşəkkürnaməsi olmuşdur. Bir dənə hərbiçi yoldaşı olsun desin ki, ya bir həkim olsun ki, Elçin nəsə bir hərbi vəzifəsini düzgün yerinə getirmədi, ya 5 dəqiqə gecikdi. Ola bilməzdi. O öldürüləndə onun sürücünü vəzifələri beləcə hazırlamış cibindən çıxdı. Hətta onun kombatı demişdi ki, Elçinlə mən qabaqlaşanda elə bilirəm ki, kombat Daşqın Süleymanov, kombat Elçindir, Mahimənim. O qədər vəzifələrini güclü bilir.